Videonu izləyən hər kəsdən videonu bəyənib kanala abunə olmağı xahiş edirik. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin yanında 2019-cu ilin yekunlarına həsr olunmuş müşavirə keçirilib. Yeni Sabah xəbər verir ki, müşavirədə Maliyyə Naziri Samir Şərifov hesabat verib. Bu zaman dövlət başçısı nazirdən xarici borcun azaldılması üçün nə qədər vəsaitin nəzərdə tutulduğunu soruşub. Samir Şərifov isə suala konkret cavab verməyib. Bu zaman Prezident naziri irad tutaraq, mən sadə sual verirəm, sən isə başlayırsan leksiya oxumağa deyərək, ondan cavabı konkretləşdirilməsini istəyib. Həmin görüntüləri təqdim edirik. Xarici borcun azaldılması üçün nə qədər vəsait nəzərdə tutulub? Möhtərəm cənab prezident, sizin tərəfinizdən qəbul edilmiş dövlət borcunun uzun müddətli idarə edilməsi strategiyaya uyğun olaraq müvafiq tədbirlər həyata keçirilməkdədir. Xalq hazırda deməli bizim xarici dövlət borcumuz, birbaşa götürdüyümüz xarici dövlət borcumuz 17,2% təşkil edir. Eyni zamanda dövlət qurumlarının onlar aydındır, yəni 17-12%. Yəni bu il nə qədər vəsait nəzərdə tutulur? Mən sadə sual verirəm, sən başlayırsan. 1,7 milyard manat məbləğində 1,7. Bəli, 1,7 milyard manat məbləğində bizim deməli dövlət borcumuz. Və hansı səviyyə düşür?